Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilərimiz. Missiya TV-nin efirində sabaha olan hava proqnozunu təqdim edirik. Görək, 13 fevralda Azərbaycanın necə hava şəraiti gözləyir? Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən bulutlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Bəzi yerlərdə arabir duman olacaq, mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-7 dərəcə isti, gündüz 11-16 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunundan 753 mm civə sütununa inəcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3-8 dərəcə isti, gündüz 17-22 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə isti, gündüz 8-13 dərəcə isti olacaq. Belə dəyərli izləyicilər, hava məlumatı ilə tanış olduq. Səhhətinizin qeydinə qalın, gülümsəməyi də unutmayın. Sağ olun.